Turizmin bütün növlərinin inkişaf etdiyi Naxçıvan hər il 100 minlərlə turistə ev sahibliyi edən Muxtar Respublikanın turizm potensialı genişlədir. Bu məqsədlə Dövlət Turizm Agentliyi ilə birgə fəaliyyət planı hazırlanıb, tarixi, dini abidələri, təbiəti, mətbəği, qış turizmi ilə seçilən Naxçıvandan əməkdaşımız Leyla Abbasovanın sürjeti var. Naxçıvan, yəni Nuh peyğəmbərin vətənindəyik. Yol boyu sıx ağaclar, sıldırım qayalar, səsküylü bulaqlar yoldaşımızdır. Səyahətimizə Heydər Əliyev muzeyini ziyarətlə başlayırıq. Naxçıvanda Dövlət Bayraq Meydanındayıq. Burada Dövlət Muzeyi Naxçıvanda ən hündür zirvədə salınıb. Muzeydə müxtəlif eksponatlar, eləcə də fotoşəkillər sərgilənir. 1990-cı il 17 yanvar milli liderin üç rəyli bayrağı, dövlət bayrağı elan etməsi haqqında qərar da burada öz əksini tapıb. Bununla yanaşı milli liderin həmin qərarı oxuyan zaman çəkilən fotoşəkli də muzeydə sərgilənir. İl ərzində Dövlət Bayrağı Muzeyinin 15 minə yaxın qonağı olub. Əsasən Türkiyə Respublikasından, İran İslam Respublikasından, Rusiyadan əzəmə qonaqlarımız olub. Muxtar Respublikada mütləq ziyarət ediləcək yerlərdən biri də Naxçıvan xanlarının sarayıdır. Qədimi sandıq, stolların üzərində 19-cu əsrə aid güləbətin, daha onlarla eksponat bugün də xan sarayında tarixiliyini qoruyub saxlayır. Çox bəyəndik burası, çox gözəl, hər yer çox temiz, tarihi, kültürü çox gözəl, çox hoşumuza gitti. Duz mağarasını gəzdik, sarayı gəzdik, daha gəzəcəyimiz yerlər vardı. Əcəmi Naxçıvaninin ən gözəl əsəri olan Mömünə Xatun türbəsi bugün də orta əsrlər Naxçıvan şəhərinin əzəmətini əks etdirir. Bu hissə ümumiyyətlə Naxçıvanın belə deyək də tarixi ürəyi adlandırmaq olar. Hal-hazırda siz biraz da öncə açıq hava altında muzeydə də oldunuz və orada olan daş hissələri nə qədər daşdan da olsa, amma çox canlı tarixin nümunələridir və onlar bir daha sübut edir ki, Naxçıvan Azərbaycan necə qədim insanların məskənidir. Tarix, əzəmət, mübarizli rəmzinin birləşdiyi məkan Əlincə qalasındayıq. Aşağıdan baxdıqda zirvəyə çıxmaq asan görünür, amma 2000-ə yaxın piləkanı fasilə vermədən qalxmaq qeyri-mümkündür. 14 il ərzində Əmir Teymura meydan oxuyan Əlincə qalasını necə deyərlər, fəth etməyə çalışdıq. Əlincə qalasındayıq. Qala dəniz səviyyəsindən 1700 metr hüdürlüyüdə yerləşir və qala tarixdə mübarizli rəmzi kimi tanınır. Bununla yanaşı qala 2014-cü ildə həm də bərpa olunub. Turistlərin böyük bir hissəsi Əlincə qalaya qalxır. Buranın tarixi abuhavası ilə tanış olur. Əlincə qala 1800 metr dəniz səviyyəsindən hündürlükdə olmasına baxmayaraq, yəni hər yaşdan olan insanlar, turistlər gəlir, bir tarix sevgisi ilə Əlincə qalaya yanaşırlar. Sakinlərin səfər etdiyi məkanlardan biri də üzən ada kimi tanınan Atabat gölüdür. Bizim Naxçıvan Muxtar Respublikasında 5 minlik şəhər mədəniyyətinə malik 1200-dən çox daşınmaz tarix mədəniyyət abidəsi dövlət qeydiyyatına alır. Muxtar Respublikanın müalicə mərkəzləri, Duz dağı, Darı dağı, xüsusi müalicə olunan təbiət əraziləri, burada yaradılmış Ağbulaq xizək mərkəzi və bütün qorunan təbiət burada turizmin inkişafına xidmət edir. Ağbulaq Xizək Mərkəzi Azərbaycanda yaradılan 3-cü xizək mərkəzidir. Burada həm yay, həm də qış turizmi üçün lazımi infrastruktur qurulub və Ağbulaq Xizək Mərkəzi dünyanın müxtəlif ölkələrindən ilin bütün fəsillərində turist qəbul edir. Dövlət Turizm Agentliyi ilə birgə Muxtar Respublikada turizmin inkişafına dair 2020-2023-cü illər birgə fəaliyyət planı hazırlanıb. Daxili turizm destinasiyası kimi, istiqaməti kimi elə də çox populyar bir istiqamət deyilir. Biz indi istəyirik ki, bu boşluğu da dolduraq, Naxçıvanı daha çox belə daxili turistlər üçün də tanıdaq. Burada doğrudan da hazır bir məhsullar var. Sonuncu səyahət etdiyimiz məkan Naxçıvan şəhərindən 12 kilometr aralda İlandağ ilə Nəhəcir dağ arasındakı təbii mağara, ziyarətgah olan Əshab-ı Kəfdəyik. Sıldırım, əzəmətli qayalar, hündür mağaralar ziyarətgahın ab havasına xüsusi mistika qatır.
Dünyanın ekoloji baxımından ən dayanıqlı şəhərlərindən biri Naxçıvanda olduq. Naxçıvan bizi təmiz küçələri, möhtəşəm təbiəti, tarix qoxan abidələri və doğma sakinləri ilə qarşıladı. Naxçıvanın turizm potensialından danışdıq, çəkdiklərimizi tamaşaçılarımızla da bölüşdük, göstərməyə çalışdıq və reportajın sonu olduğu kimi Naxçıvanda da günün sonudur. Nəqşi Cahanla sağollaşırıq. Leyla Abbasova, Zar Bayramov, xəbərlər.